Azərbaycana qarşı irəli sürülən iradlar və ittihamların kökündə tək bir məsələ durur. Müstəqil siyasət yeridən dövlətlərin hədəfə alınması. Azərbaycan hazırda regionda məhz belə ölkələrdən biridir. Rusiyalı ekspert Yevgeni Mikhailovun fikrincə, Avropa Şurası rəsmi Bakının ərazi bütövlüyü və suverenliyini müstəqil, kənar müdaxilə olmadan reallaşdırması ilə heç cür barışa bilmir. Əslində, Avropa Şurasının Azərbaycana son münasibəti bir daha göstərir ki, Avropa Azərbaycanı sıxışdırmağa çalışır. Bu təzyiqin əsas iştirakçıları isə Fransa və Almaniyadır ki, Azərbaycanın milli maraqlarına, dövlətçiliyinə, Qarabağla bağlı ədalət mövqeyinə qarşı çıxırlar. Eyni zamanda Ermənistan öz imkanlarından istifadə edərək Fransadakı erməni diasporunun sayəsində və ermənipərəst Avropalılar vasitəsilə Azərbaycana təzyiq göstərməyə çalışır. Lakin başa düşmək lazımdır ki, bu cür hərəkətlərlə Azərbaycanı yolundan döndərmək, əzmək mümkün olmayacaq. Çünki Azərbaycan bundan sonra da öz planına uyğun hərəkət edəcək. Yevgeni Mikhailovun sözlərinə görə Aşbanın Azərbaycana qarşı qərəzi həm də Ermənistanı şirinlikləndirir, revanşa təhrik edir. Erməni lobbisinin təsiri altında olan bir qrup deputat isə lobbiçilikdən gələn pullara göz dikib. Erməni nümayəndə heyətinin etiraf etməsi ki, Aşbanın Azərbaycana qarşı qərəzi mövqeyində onların da əli var, şəxsən məni təəccübləndirmədi. Avropa Birliyində oturan bəzi deputatlar pul hərcidirlər. Bunu isə korrupsiya yox, lobbiçilik adlandırırlar. Və İravan yaramış vəziyyətdən məharətlə istifadə etdi. Müəyyən qruplara rüşvət verdi. Bununla Azərbaycanın Aşbada mövcud olmamasına dözülməz şərait yaratdı. Ermənistan başa düşmür ki, heç nəyə nail olmayacaq. Əksinə, öz vəziyyətini daha da pisləşdirəcək. Əgər siz Azərbaycanla sülh müqaviləsini imzalamaq istəyirsinizsə, bunun üçün bütün səylərinizi göstərməlisiniz. Rusiyalı ekspert Ermənistanı sülh müqaviləsinin imzalanması prosesi yubanacağı təqdirdə Azərbaycanı hücum etməmək haqqında qarşılıqlı pakt imzalamağa dəvət etməsini də şərh etdi. Bildirdi ki, bu qətiyyən yol verilməzdir və yalnız Ermənistanın maraqlarına xidmət edir. Fikrimcə, bu fikirləri söyləyən ölkə indiki halda Ermənistan gələcəkdə lokal münaqişəyə hazırlaşır. Bu, həm də Ermənistanın üçüncü ölkələr tərəfindən müharibəyə hazırlanması ola bilər. Bu, Azərbaycan üçün qətiyyən yol verilməzdir. Burada həm də o aydın olur ki, Paşinyan yalan danışır və sülh müqaviləsini imzalamağa hazır deyil. Çünki sülh müqaviləsini imzalamaq üçün çox vaxt var. Lakin Paşinyan bu zaman uzadır. Həm də Ermənistanın son illər silah almasına milyardlarla dollar xərcləməsi Azərbaycana qarşı yönəlib. Ümumiyyətlə, Ermənistanın son vaxtlar bütün militarist hazırlıqları Azərbaycana qarşı yönəlib. Zakir Musayev, Azərbaycan Televiziyasının Rusiya Bürosu, Moskva.